Şəki Dövlət Yol Polisi təhsil müəssisələrində maarifləndirmə tədbirləri keçirir. Regional kollecdə keçirilən tədbirdə Şəki Şəhər Rayon Polis Şöbəsinin Dövlət Yol Polisi Bölməsinin təbliğat və təşviqat üzrə inspektoru, kollec rəhbərliyi və tələbələr iştirak edib. Yol hərəkəti qaydaları ilə bağlı çıxışlar edilib, tələbələri maraqlandıran suallar cavablandırılıb. Sonda aktivlik göstərərək fərqləndiyi üçün kollecin 3-cü kurs tələbəsi sürücülük vəsiqəsi almaq üçün Dövlət Yol Polisində keçirilən imtahanlara hazırlıq vəsaiti ilə mükafatlandırılıb. Bugün iki mövzuda yol hərəkətinin təhlükəsizliyində piyadaların rolu və sürücülük hüququ olmadan nəqliyyat vasitələrinin idarə edilməsinin yol verilməzliyi, yəni yetkinlik yaşına çatmayan şəxslər tərəfindən nəqliyyat vasitələrinin idarə edilməsinin yol verilməzliyi mövzusunda tələbələri maarifləndirdik. Məqsədimiz yeniyetmələrin iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktik tədbirlərin gücləndirilməsidir.